Orxan 2008 fermer təsərrüfatının başçısı Məmmədov Vəliyəddin Əloğlu. 2008-dən təsərrüfatla məşğulam. Hər il cəmatı zat toxumla təmin eləməkdən ötürü toxumçuluq açmışıq. Hər il yaxşı planlar verirdim. Hər il taxıl əkirəm. Hər il 300 ton, 200 ton taxıl dövlətə təhvil vermişəm burada. Mütəmadi də həmişə əkirdim. Elə həmin cəmatı təmin eləməkdən ötürü kamazlarla verirdim şahid ailəsinə paylamağa. Yardım edirdim, cəmata yardım edirdim. Ancaq öz şəxsi təsərrüfatımla, devlət köməyi ilə yox, devlət də son vaxtı əkin pulunca kömək elədi. Yaxşı da işimiz gedirdi. Belə-belə son vaxtı elə vəziyyət oldu ki, Bakı ilə, nə bilim bu, inzibatçı işçilərlə sözümüz düz gəlmədi. Sözümüz düz gəlmədi. Belə ki, üslub cəzad alan vaxtı, ay yas bizim nətər, belə bir şey dedilər, üslub cəzad verilən vaxtı. Mən də nə razı oldum. Həmin ildən bəri yenə əkirəm. Budur, 3 ildir nə əkdiyim taxıl göstərilir, nə əkin pulu verilir, nə bir şey. Elə ancaq əkif özümüz istifadə edirik, toxum kimi cəmata da satıram. Hal-hazırda bıçaqdan var, da toxumum var. Baxa da bilərsiniz. İndi bu illəri nə qədər əkibsiniz burada? Hal-hazırda bu saat 30 hektar əkmişəm. Bax, bəkdiklərim 30 hektar taxıldı. İndi yağış qoymadı, gen əkmək fikrim. Yer çatmır. Yer azdır? Hə. 200 hektar da burada mənim yerim var, yer çatmır. Yerin başqa-başqa adamlara satıblar, o qonşu yerləri. Kim eləyir onları? Hə? Onları kim eləyir? Hə, onları da nədir? İcra nümayəndəsini, icra hakimiyyətinin yanına getmişik. İcra hakimiyyəti bir il, bir iki il bundan qabaq dedi, hə, bir illikdir, qoy qalsınlar. Belə-belə yerlərin bərkitdilər. Elə vəziyyət oldu, keçən ildə dəfələrlə getdim ki, gəlin yerimizin arasını göstərin, yeri siz satmışsınız, nə eləmişsiniz? Hə, belə bu vəziyyətlə başladı, komissiya təşkil elədi. İcra nümayəndəsi, Minkəndinkini də çağırdı, Mirinkini də çağırdı. Bunlar hazırlaşdı, kartanı götürdülər, gələk yerimizin arasını göstərməyə. Tofiq müəllim imkan vermədi, təzdən yoldan qaçartdı. Ona görə imkan vermədi ki, satdığı yer Miriyə də satıb yeri, yerimizi bunlara da satıb imkan vermədi. Qayıtdıq içəri, içəri qaydanda getdim, mən necə bir axsaqqal kimi. Dedim, aqil nəzəriyyə dedim ki, bəs sən bu yekəlikdə rayonun başçısısan, özün komissiyanı gətirmişsən, ərzə vermişsin, komissiyanı gətirmişsən, indi nəyə görə getdiyimiz yerdə yoldan qaytarırsan, sənə deyirəm, səninlə yer istəmirəm, mənim yerimi göstər görüm nədir. Yeri satmışsınız, indi yarımçıq qaytartdırırsan. Buradan nətər üstümə qışqırdısa bu millətin içində, mən də təzik şəkər, təzikim qalxdı, pis vəziyyətə düşdüm, həddindən artıq 2 aydan, 3 aydan belə xəstə qaldım, yatdım. Ondan sonra da əməliyyətə düşdüm. Belə bu vəziyyətlə hal-hazırda indi də gəlib çıxmışam, yenə işimi davam edirəm, yenə həmin əkinləri əkirəm. Nə yazan var, nə baxan var, nə ölkən var. Bəs son vaxtlar deyirlər ki, kənd təsərrüfatı naziri dəyişilib, əkinçiliyə önəm verilir. Bununla bağlı kiməsə müraciət eləmişsiniz? Bir-iki dəfə zada dedim ki, deyirəm, aqil məlum, deyirəm, prezidentin bizə elədiyi kömək yüksək dərəcədə bizlərə kömək eləyir. Bu nə deməkdir, bu nə deməkdir? Bana deyir ki, prezidentlə məni hədələyirsən. Deyir, prezidentlə hədələyirsən. Ondan sonra da nətər qışqırdı üstümə millətin içində. Tamam, özümə əl ala bilmirəm, bu yaşda elə bir uşaq mənim nəvəm yerindədir. İşim bilməyəm, bunu nə cür gətirib ora qoyublar, kim gətirib ora qoyub? Prezidentimizin xəbəri yoxdur, bunun ağlının hüsuna bələd deyil ki, axı, bu, buranın adamı deyil, bura yerləşəsi deyil bu. Bunu kim gətirib burada yerləşdirib, mən bilmirəm. Belə bir vəziyyətdə 80 yaşına çatmış adam üstümə qışqırmağı bunu, nə deməkdir bu? Dəfələrlə də yazırıq,
ərzənin cavabları da gəlir. Məndə də belə şey yoxdur. Mən aqsaqqalıdır. Mən material yazmaqla, mərdməzatçılıq eləməklə işim yoxdur. Mən xalqa işləyirdim. Bütün xalq məni tanıyır. İşlədiyimi hamısını yazıqlara, onunla, harada yazıq vardı, tonla, iki tonla taxıl bağışlayırdım, pulsuz verirdim. Cəmata belə kömək edirdim. Yoxlana əhəlinin işinə. Gələ, hər şey açılar ki, nətərdir. Bax, belə bu vəziyyətlə əsas mənim başıma boyunları açan topsundan ağıl məlim. Siz deyirsiniz ki, əsas məsələ subsidiya pulunun üstündə oldu. Yəni, onlar sizə təklif elədilər ki, subsidiyanın yarısını onlara versiniz. Əgər yarısını onlara versəydiniz, belə olmayacaqdı. Yəqin ki, şərait yaracaqdı. Ha, ona söz yox, əlbət ki. Ha, o dedikləri pulun, mən onlarla yarım ölsəydim, həlbət ki, belə olmazdı, hələ bana kömək deyirdilər. Axı, mən də verə bilməzdim. Mən bunu öz hesabıma, ondan sonra qapıda heyvan qalmadı, mal qalmadı, bunun traktoru var, işi var, gücü var, ağır yerdir, kənd yeri deyil, çöl yeridir. Ancaq ki, bunun heç maya baş olur. İndi neçə ildir siz subsidiya almırsınız? Ha? Neçə ildir almırsınız subsidiya? İndi üçüncü ildir elə. Üçüncü ildə almırsınız? Haa.